Xətai rayonu 8 noyabr prospektinə çox yaxın bir yerdə 2 otaqlı, çıxarışlı, biraz da həyəti olan ev satılır. Yola çox yaxın bir yerdədir. Enli divar, hündür tavan evlərdəndir. Yəni mətbəx hissəsi aşağıdır, amma bu içəri otağın özü çox hündür tavandır. 3 metrə yarım hardasa hündürlüyü var tavanın. Enli divar evlərdəndir. Pəncərələri var, işıqlıdır. Təmir də evin pis deyil, yəni orta təmirdir. Biri bərkli, biri boşdur. İkinci otağıdır. Yəni tavan dediyim kimi çox hündürdür. Sənədi çıxarışdır. O pəncərənin, yəni divarın qalınlığı hardasa burada 80 santıdır, bəlkə də çoxdur. Yola, məktəbə çox yaxın bir yerdə yerləşir. Yola, məktəbə çox yaxın bir yerdə yerləşir. Buradan da yəni həyətə çıxışdır. Burada artırmaq da olar, tikmək də olar, hamam tualeti üstünü örtüb evə də daxil etmək olar ki, hamam tualet bir yerdə olsun. Bu evin üstünü kimin imkanı varsa tikib qaldıra da bilər. O belə bir yerdədir. Maşın da çox rahatlıqla gəlir qapıya qədər. Çox rahat bir yerdə.